Əziz izləyicilər, bu qələm niyə qırıldı? Cavabı sadədir. Çünki qələm fragil idi, yəni kövrək idi. Eyni ilə maliyyə bazarındakı yatırımlar da belədir. Əgər sizin maliyyə bazarında yatırımınız xaosdan güclənmirsə və yaxud da onun riskdən, bazar risklərindən, sistematik risklərdən sığortası yoxdursa, eyni ilə illərlə qazandığınız vəsaitiniz bir gün içərisində itirilə bilər. Bəs yaxşı, peşəkar investorlar bundan necə sığortalanırlar? Peşəkar investorlar bazarda təkcə risklərdən qorunmaq deyil, eyni zamanda onlar xaosdan gəlir əldə etməyi hədəfləyirlər. Hörmətli izləyicilər, əgər siz də maliyyə bazarlarını ticarət edərkən öz portfelinizi həm qorumaq, həm də xaosdan gəlir əldə etmək istəyirsinizsə, siz barbell strategiyasından istifadə etməlisiniz. Barbell strategiyası bir mənada öz vəsaitinizin böyük bir hissəsini daha təhlükəsiz maliyyə aktivlərində saxlamaq, kiçik bir hissəsini yüksək riskli, lakin yüksək gəlir gətirə bilən maliyyə alətlərinə yatırım edirsiniz. Və bu strategiyada eyni zamanda siz həm təhlükəsizlik, həm də xaosdan böyük gəlir əldə etməyi hədəfləmiş olursunuz. AzFinLab olaraq biz barbell strategiyasının necə qurulduğunu və necə tətbiq olunduğunu öyrədirik. Əgər siz də maliyyə bazarlarında daha dərin, daha effektiv strategiyaları öyrənmək istəyirsinizsə, AzFinLabın təlimlərinə qoşulun və bazara tamamilə fərqli baxışın şahid olun.